Hər vaxtınız xeyir olsun, əziz vətənlər. Hörmətli Tahir Kərimli deyir ki, biz deputatların yesi yoxdur. Hal-hazırda Azərbaycanda kimsəsiz heyvanların belə yiyələri var. Bəzi heyvansevər vətəndaşlarımız onların haqları uğrunda mübarizə aparır. Bu çox gözəl və təqdirə layiqdir. Amma hardadır bizim insansevər vətəndaşlarımız? Niyə görə vətəndaşlarımızın hüquqlarını, haqlarını heç kim düşünüb mübarizə aparmır? Baxın, görün, vətəndaşlarımız hər gün haqsızlıqla, ədalətsizliklə rastlaşır. Tərtər hadisəsini getirək. O gün bir ananın fəryadını gördüm. Çox acınacaqlı bir vəziyyət idi. Demək olar ki, vətəndaşlarımızın hüquqları hər gün pozulur. Amma insansevərlərimiz mübarizə aparmırlar. Tahir Kərimli deyir, bizim yiyəmiz yoxdur. Niyə yoxdur? Papanız İlham Əliyev, mamanız Mehriban Əliyeva. Siyahı ilə məzi sizi ora seçib onların tapşırığı ilə. Əgər siz millət tərəfindən seçilsəydiniz, həqiqətən də millətin vəkilləri olsaydınız, indiki bu durumda millətdən də danışardınız. Pozulmuş insanların haqlarından danışardınız. Bunu etmirsiniz. Niyə görə? Çünki siz milli məclis deyilsiniz. Ailənin məclisisiniz. Siz millətin vəkilləri deyilsiniz. İlham Əliyevin vəkillərisiniz. Əzizən vətənlər, bu videoda mən çalışacağım ki, qısa da olaraq parlamentin yaranma tarixinə nəzər salaq. Niyə görə bizdə bu videoda tam təəssürat yaransın ki, biz nə etməliyik və indiki vəziyyətdə İlham Əliyev vətəndaşlarımızı nədən məhrum edib? Sizlərdən sadəcə xahiş edirəm ki, imkan dairəsində bu videonu sona qədər izləyəsiniz və bəyənib paylaşasınız. Əzizən vətənlər, parlamentin beşiyi İngiltərədir. 1265-ci ildə İngiltərədə yaranıb, yəni 13-cü əsrdə. Təsəvvürünüzə getirin, o vaxt vəziyyət belə yaranmışdır ki, vergilər çox yüksək idi, vətəndaşlar artıq vergini ödəyə bilmirdilər, acınacaqlı bir duruma düşmüşlər və hər an sosial bir partlayış ola bilərdi, üsyan ola bilərdi. Hakimiyyətdə isə 3-cü Genrix idi, kral. O görür bu vəziyyəti və razılaşır ki, o vaxt ki tacirlərlə, baronlarla, yüksək belə reytingli insanlarla görüşüb vəziyyəti müzakirə etsin. Beləliklə, razılaşır onlarla görüşməyə, görüşür. Və görür ki, burada heç bir pis şey yoxdur. Bundan qabaq, təsəvvürünüzə getirin ki, krallar nə istəyirdi, eləyirdi. Tutalım, Fransa ilə müharibə edir, pul ayırırdı. Özünə donanma yaratmaq istəyir, ayırırdı. İspaniya ilə müharibə eləmək istəyir, eləyirdi. Özünə saraylar, iqamətgahlar tikdirirdi. Heç kimdən də bir dənə məsləhətləşmirdi. Yəni, ola bilər, öz hansısa bir nəfərlə, iki nəfərlə, öz ətrafındakı adamlarla məsləhətləşirdi. Amma xalqla, vətəndaşlarla məsləhətləşmirdi. Xalq isə ona dedi ki, biz varıq. Sən bizi ilə məsləhətləşməlisən, bizi ilə hesablaşmalısan. Necə ki, tutalım, müsəlman aləmində şah var idi və onun vəziri var idi. Əgər vəzir pis olsaydı, və salam da, cəmaatın qanı getdi. Necə ki, bəzi tarixçilər deyir ki, Selçukların bir vəziri var idi, Nizami Mülk. Bəzi tarixçilər deyir, yaxşı adam idi. Bəzilər deyir, çox pis adamdı. Çünki insanlara zülüm edirdi, yaş otda yandırırdı insanları. Sonradan düzdür, Həsən Sabbahın adamları suiqəst nəticəsində onu qətlə yetirdilər. Yəni, deməyim oldu ki, kralın, şahın ətrafından çox şey asılıdır. Amma heç kim xalqla ünsiyyətə gedmirdi. Necə ki, bəzi şahlar, axşamlar giyinirdi, xalqın arasına çıxırdı ki, görsün xalq necə yaşayır. Ya adi bir libasda girib, bazarda cəmaatla maraqlanırdı. Beləliklə, yəni, İngiltərədə də bu parlament belə formalaşır. Kral tapşırıq verir şeriflərə, yəni polis rəislərinə ki, hər ərazidən iki nəfər möhtəbər insan seçki nəticəsində seçilsin. Beləliklə, seçkilər keçirilir. Möhtəbər insanlar
əvvəlcə aşağı palata, sonra yuxarı palata, sonradan lordlar palatası yaranır. Xalqla hökmdar arasında ünsiyyət yaranır. Və vətəndaşlar hakimiyyətə nəzarət etmək hüququnu əldə edir. Əsas məqsəd, əsas prinsip bundan ibarət olur. Beləliklə, parlament ideyası yaranır, sonradan bu bütün dünyaya yayılır. Bizdə Milli Məclisdir, tutalım Rusiyada Dövlət Dumasıdır, Almaniyada Bundestagdır və digər ölkələrdə fərqli. Amma prinsip eynidir. Qanunlar hazırlanır, xalqın arasından seçilmiş insanlar seçilir, orada milləti təmsil edir. Amma bizdə görürsünüz də, İlham Əliyev o qədər bu milləti aşağılayır ki, o qədər bu millətə hörmətsizlik edir ki, vətəndaşların seçib, seçilmək hüququnu belə əllərindən alıb. Yəni, özü üçün elə bir məclis formalaşdırıb ki, şəxsiyyətsiz insanlardan. Şəxsiyyətsiz niyə deyirəm? Bəziləri indi məni qınayacaq. Düzdür, mən hamıya şamil etmirəm. Ümumiləşdirib danışmaq özü yanlışdır. Amma əksəriyyəti şəxsiyyətsizdir. Baxın, şəxsiyyətli insan necə olmalıdır? Azad olmalıdır. Azadlıq isə böyük bir anlayışdır. Bu barədə mən xüsusi bir video hazırlayacağım. Müstəqil fikrə malik olmalıdır. Heç kimdən aslı olmamalıdır. Onun sözü ilə, bunun sözü ilə oturub durmamalıdır. Əksinə, öz fikirlərini cəmiyyətə çatdırmalıdır və hörmətlə onun fikirlərinə yanaşılmalıdır. Hörmətə malik olmalıdır. Demək var ki, bir şəxsiyyət kimi formalaşmalıdır. Bu kriteriyalar bizim deputatlarda varmı? Əlbəttə ki, yoxdur. İlham Əliyev bunları niyə ora yığıb? Öz hakimiyyətini qoruyub saxlamaq üçün. Təsəvvürünüzə getirin ki, Nazirlər Kabinetində nə qərarlar qəbul edirlərsə, nəyi hazırlayırlarsa, sadəcə olaraq formal şəkildə göndərirlər Milli Məclisə. Milli Məclis də onu prosta ratifikasiya edir. Sadəcə olaraq ratifikasiya edir, vəssalam. İlham Əliyev niyə görə müxalifəti ora buraxmır? Xalqın istədiyi, vətəndaşların seçə biləcəyi insanları ora buraxmır. Çünki Jirinovski kimi durub qalxıb deyər ki, sən avtoritar rejim qurmusan, diktaturadır, rüşvət xorluq var, korrupsiya var. Biz tarixdə görmüşük, bir neçə nəfər çalışıb nəsə desin, mandatı da əlindən alınıb, özünü də içəri basıblar. Yəni, qorxur bu adam. Sabah impeachment elan edə bilərlər buna qarşı, yəni istifasını tələb edə bilərlər. Bunların qarşısını almaq üçün, öz hakimiyyətini qoruyub saxlamaq üçün bunları edir. Amma xalqı dediyim kimi nəzərə almır. Elə bil ki, xalq bunun üçün heç kimdir, vətəndaşlar bunun üçün heç kimdir. Özü nə bilir, onu da eləyir. Amma bu adam düşünmür ki, gözəl bir söz var deyirlər, hansı məhkəməni qurmusansa, bil ki, o məhkəmə ilə də mühakimə olunacaqsan. İlham Əliyev etdiyi bu bütün zülümlər, xalqı aşılamaqdır, vətəndaşları çox şeydən məhrub edir. Yavaş-yavaş mən hamısını deyəcəm. Əsas odur ki, mərhəmət hissini əlimizdən alıb. Bu haqda da mən danışacağım. Təsəvvürümüzə getirin, bunları etmiş adamın özünün axırı çox pis qutaracaq. Dediyim kimi də, özü həmin bu qurduğu, bu xalqa qarşı qurduğu tələyə özü düşəcək keçdəsin. Özü pis günə qalacaq. Necə ki, Qəddafi qaldı, Səddam Hüseyn qaldı və digər diktatorlar. Bax belə əzizəm vətənlər. Xüsusi təşəkkür edirəm bizim videoları bəyənib, bizə gözəl sözlər yazıb, bizi dəstəkləyənlərə. Var olun əziz dostlar. Təşəkkür edirəm hamınıza. Salamat qalın. Thank you.